Rusiya ilə mümkün birbaşa münaqişəyə hazır olmalıyıq. Bunu Sky News-a Böyük Britaniya Hərbi Hava Qüvvələrinin qərargah rəisi Michael Wexton deyib. Onun sözlərinə görə Rusiyanın Ukraynada hərbi əməliyyatını davam etdirməsi London və Avropa üçün təhlükəlidir. Wexton fikrini belə izah edib. Rusiyanın təkcə Ukraynada deyil, ondan əvvəl Gürcüstandakı hərəkətlərinə baxın. Mən şübhə etmirəm ki, biz məhz bu aydın və ani təhlükəyə hazır olmaq üçün məşq edirik. Biz əlbəttə ki, ümid edirik ki, vəziyyət gəlib buna çıxarmayacaq. Marshall onu da qeyd edib ki, Böyük Britaniya Rusiya ilə yalnız Moskvanın Britaniya ərazisinə və ya NATO üzvü olan dövlətlərdən birinə hücum edəcəyi halda müharibə edə bilər. We'll be right back.